Qur'anın Həcc surəsində buyrulur: Onların nə əti Allaha çatar, nə də qanı. Allaha çatan yalnız sizin təqvanızdır. Qur'an əvvəl ət və qanı inkar edir, sonra təqvanı qeyd edir. Çünki Allah insanın zahiri əməlindən əvvəl onun daxilinə baxır. Əllamə Təbətəbai Əl-Mizan təfsirində qeyd edirdi ki, Allahın məqsədi qan və ət deyil. Çünki Allah maddədən münezzəhdir. Qurbanlığın həqiqəti isə insanın daxilində baş verən çevrilmədir. Bu mənada ki, insan Allah yolunda hansı bağlılığı qurban verə bilir, hansı məndən keçə bilir. Ayətullah Həsənzadə Amuli deyirdi ki, İbrahim Peyğəmbər oğlunu qurban etmə əmri ilə sınağa çəkildi. Çünki Allah İbrahim əleyhissalamın qəlbində özündən başqa bağlılığı qalmasını istəmədi. Allah insanın sevməsini qadağan etmir, amma insanın Allahdan ayrı bir mərkəz qurmasını qəbul etmir. Çünki qəlb iki sonsuz sevgini daşıya bilmir. Bu səbəbdən İbrahim Peyğəmbər Xəlilullah oldu. Çünki daxilində Allahdan başqa bir müstəqil bağlılıq qalmadı. Bir insan 1000 heyvan qurban kəsə bilər, amma daxilindəki nəfsi büt olaraq qalarsa, hələ qurbanlığın ruhuna çatmayıb. Qur'an İbrahim əleyhissalam haqqında belə buyurur: O qəlbi sağlam halda Allahın huzuruna gəldi. İrfan alimləri deyirdi ki, qəlbi səlim, daxilində Allahdan başqa büt qalmayan qəlbdir. Qur'anda qeyd olunur, həqiqətən bu açıq imtahan idi. İnsan rahatlıqda özünü mömin, ibadətdə özünü ixlaslı sanır. Lakin sevdiyi şeylə Allah arasında seçim gələndə həqiqi vəziyyəti ortaya çıxır. Əllamə Qazi deyirdi ki, insanın həqiqi bütü Allah yolunda itirməkdən qorxduğu şeydir. Bu səbəbdən qurbanlıq təslimiyyət məktəbidir. İrfan alimləri deyirdi ki, təqva qəlbin Allahdan başqa hər şey qarşısında kiçilməməsidir. İnsan bəzən bütün həyatı boyu bu nəfsin ətrafında yaşayır və bunu özüm olmaq zənn edir. Halbuki Qur'an insanı nəfsin ətrafında dönməkdən çıxarıb Allah mərkəzli həyata aparmaq istəyir. Ayətullah Behçət ağa deyirdi ki, insan öz nəfsindən keçmədikcə Allaha yaxınlaşa bilməz. İbadətin dəyəri insanın Allah qarşısındakı daxili vəziyyətindədir. Əllamə Qazi yazırdı ki, nəfs bəzən günahla böyümür, ibadətlə böyüyür. Çünki insan günah edəndə heç olmasa xəta etdiyini anlayır. Amma ibadətlə nəfsi böyüyəndə özünü müqəddəs sanmağa başlayır. İnsan qurban kəsər və kasıba kömək edər, amma daxilində hamı mənim necə yaxşı insan olduğumu görsün hissi yaranarsa, orada Allah üçün saflıq zəifləyir. Qur'anda buyrulur: Vay olsun o namaz qılanlara ki, riyakarlıq edərlər. Qur'an burada namaz qılmayan demir, namaz qılıb amma Allah yerinə insanların baxışını istəyənlərdən danışır. İnsan bəzən Allah üçün başladığı əməli insanların baxışı ilə çirkləndirir. İnsanlar bəzən sual edir ki, nə üçün başqaları ilə bölüşməliyəm? Mən daha çox ehtiyaclıyam axı. Tarixdə çox kasıb insanlar olub ki, paylaşa bilib və çox varlı insanlar olub ki, bir tikəni belə bölə bilməyib. Qur'an insanın bu daxili xəstəliyini bəyan edir. Bu isə onların yer üzündə təkəbbür göstərmələri, iman gətirməyi özlərinə sığışdırmamaları və pis əməlləri ucbatından idi. Bu ayənin zahiri mənası kafirlərin inadıdır. Amma irfan alimləri deyirdi ki, ayənin batini tərəfi insan nəfsinin quruluşunu açır. Çünki insanı həqiqətdən uzaqlaşdıran əsas qüvvə çox vaxt təkəbbürdür. Əllamə Təbətəbai qeyd edirdi ki, insan həqiqəti çox vaxt bilmədiyi üçün yox, nəfsinin qəbul etmək istəmədiyi üçün rədd edir. Qur'an buyurur, kim nəfsinin xəsisliyindən qorunarsa nicat tapanlardır. Ayətullah Həsənzadə Amuli izah edirdi ki, insan paylaşa bilmədikcə daxilən daralır. İnsan elə düşünür ki, saxladıqca rahat olacaq. Halbuki nəfs yığdıqca böyüyür, ruh isə verdikcə genişlənir. Bu səbəbdən bəzi imkanlı insanlar belə daxilən sıxılır, daim itirməkdən narahat olurlar. Çünki nəfs sahib olmaqla doymur. Bəzən irad bildirilir ki, bu qədər namaz və ibadət nəyə lazımdır? Axı insan pul qazanmalı, inkişaf etməlidir. Beləliklə insan özünü sadəcə bədən hesab edəndə həyatın mənası dəyişir. Əllamə Təbətəbai deyirdi ki, insan yalnız maddə olsaydı, Allah onda sonsuzluq arzusu yaratmazdı. İnsan ruhunu unutduqda heyvani tərəfi həyatın rəhbərinə çevrilir və müasir dünya bunu azadlıq adı ilə təqdim edir. Əllamə Təbətəbai deyirdi ki, insan dünyanı düzəltmədən əvvəl öz daxilini düzəltməlidir. Çünki xarab qəlbdən çıxan inkişaf bəzən insanlığı məhv edir. Axı insan bütün dünyanı qazanıb öz ruhunu itirəndə nə qazanmış olur?